Değerli izleyiciler, Vətən TV-nin efirindən sizləri salamlayıram. Qonağım isə Real Partiyasının icra katibi, iqtisadçı Natiq Cəfərlidir. Natiq bəy, yəqin ki, hər kəs kimi sizin də unun və çörəyin qiymətinin bahalaşmasından xəbəriniz var. Bu məsələ sosial şəbəkədə ictimaiyyət arasında çox hazırda müzakirə olunmaqdadır. İnsanlar qiymət artımına ciddi etiraz edirlər. Sizin real təmsilçisi olarak bu məsələyə münasibətiniz necədir? Əslində, səbəbləri gərək ciddi şəkildə araşdırmaq lazımdır ki, nədən bu belə bir qiymət artımına səbəb olan hadisələr baş verdi. Əsas məsələ ondan ibarətdir ki, Azərbaycan uzun illərdir əmtəlik buğdayla, yəni çörək istehsalında istifadə olunan buğdayla öz-özünü təmin edə bilmir. Və biz ixracdan, yəni ixraldan, ölkə ixral olunmasından ciddi asılıyıq. Ölkənin illik tələbatı əmtəlik buğdaya 1 milyon 800 min tondur. Ölkənin tələbatı var buna. Və nə qədər qəribə səslənsə də təqribən bir o qədər də ölkədə dənli bitkilər istehsal olunur. Sadəcə o qədər keyfiyyətsizdir ki, həmin dənli bitkilərin böyük əksəriyyəti yem kimi tədarük olunur və çörək və un istehsalında, çörək istehsalında istifadə oluna bilmir. Keyfiyyətin aşağı olması, klikavinasının aşağı olması və nəticə etibarilə də biz ixraldan asılı vəziyyətə düşmüşük. Tək elə keçən il Rusiyadan 700 min tona yaxın buğda ixral olunub Azərbaycana. Və xarici ölkələrdə qiymətlərin artımı istər-istəməz Azərbaycana təsir göstərir və nəticə etibarilə də 19-cu ildə 160-170 dollar bir ton buğda qiymətləri keçən ilin, yəni 21-ci ilin dekabr ayında 340 dollara qədər qalxdı. Və Azərbaycana ixrac olunan buğdanın qiymətinin artması daxili istehsalımızı, özümüzü ərzaq təhlükəsizliyi nöqteyi nəzərindən təmin edə bilməməyimiz nəticə etibarilə də un qiymətlərinin və çörək qiymətlərinin artımına səbəb oldu. Səbəblərdən biri də ondan ibarətdir ki, Azərbaycan hökuməti çox qəribə bir şəkildə dotasiyanın verilməsindən imtina elədi un istehsalçılarına. Halbuki keçən ilin qərarı var idi, Nazirlər Kabinetinin qərarı var idi, un istehsalçılarına dövlət büdcəsindən dotasiyalar ayrılırdı. Bu dotasiyalar sentyabrın birində başa çatmalı idi, amma bunu yanvarın birinə qədər uzatdılar. İndi isə uzadılmadı, qərar qüvvədən düşmüş hesab olundu və nəticə etibarilə də bunun da unun və çörəyin qiymətinin artmasına təsir oldu. Maraqlıdır bu halda sual olunur. Bilirsiniz ki, böyük dövlət qurumları var, hansı ki SOKAR, Azərşıx, Azərqaz, Azərsu və digər bu tip qurumlar var ki, hər il büdcədən kifayət qədər dotasiya ayrılır onlara. Bu halda bu çörək və un istehsalçılarına ayrılan subsidiya nədən dayandırılması bir sual olaraq ortaya çıxır. Yaxşı sualdır. Əslində, Azərbaycan hökumətinin nümayəndələri son zamanlar bəyanat verirlər ki, bütün dövlət şirkətlərində subsidiyalar ləğv ediləcək və bununla bağlı müəyyən addımların atıldığı, müşahidə şuralarının yaranması, investisiya holdinginin yaranması kimi yeni strukturlar yarandı. Amma çox təəssüf ki, bu dövlət şirkətlərinin işinin effektivliyinə müsbət təsir etməyib hələ. Biz hələ bunu görmürük. Çünki rentabellik iki məsələdən əsasən asılıdır. Bir, xərclərdən, xərc istiqamətindən, bir də vergi və gömrük siyasətindən, əsasən vergi siyasətindən asılıdır rentabellik. Azərbaycanda problem bundan ibarətdir ki, dövlət şirkətləri, dövlətin nəzarətində olan qiymətləri formalaşdığı iqtisadi oyuncular rentabelli olmamağının əsas səbəbi onların xərclərinin şişirdilməsidir. Bununla bağlı ciddi bir addımlar atılmır, bir ciddi yoxlamalar aparılmır, nə hesablama palatası, nə müstəqil auditlər, nə hüquq mühafizə orqanları. Ciddi araşdırmalar aparmalıdırlar ki, xərclər niyə şişirdilir? Bu qədər xərc nəyə görə olur SOKAR-da, Azərşıqda, Enerjidə və yaxud da Azərqazda, Azərsuda? Xərclərin şişirdilməsinin əsas səbəbi nədir? Bax, bunlar araşdırılsa, məlum olacaq ki, Rusiya müstəlik də iki qat qaz, işıq, enerji pulu yığırlar. Və nəticə itibarilə də rentabelliyi təmin etmək üçün xərcləri azaltmaqdansa, yükü vətəndaşın çiyninə qoyub qiymətləri artırırlar. Keçən il biz dizel yanacağında, benzində qiymət artımı gördük, suyun qiyməti iki dəfə artırıldı, işıq və elektrik enerjisi və qazın limitlərinin azaldılması yolu ilə qiymət artırıldı. Bunun özü də elə qiymət artırımı deməkdir. Və bu nəticə itibarilə də bu dotasiyaların ləğvi vətəndaşın çiyninə yüklənir. Zaman-zaman, addım-addım. Dotasiyalar doğrudan da azalır. Amma dotasiyaları azaldaraq hökumət
bir ilk növbədə öz şirkətlərinin rentabelliyini təmin etmək üçün xərclərini azaltmaq yolunda addımlar atmalı idi. Müşahidə şuralarının əsas işi o xərclərin azaldılması yönündə addımların hazırlanması, proqramın hazırlanması idi ki, təəssüf ki, bu yolda bəyən bir addımlar atılmır və nəticə itibarilə də istəyir un istehsalçıları olsun, istəyir təbii insarçılar olsun, dövlətin təbii insarçıları olsun, onların dotasiyalarının azalması qiymət artımı kimi əhalinin cibinə girir. Dotasiyalar azaldılırsa, bu halda yenə bir maraqlıdır. Bayaq siz qeyd etdiniz ki, kifayət qədər buğda istehsal olunur, ancaq keyfiyyət aşağıdır. Niyə keyfiyyət artırılması yönündə addımlar atılmır? Ən böyük problem də ondan ibarətdir. Azərbaycanın indiki torpaq resursu özümüzü ərzaq buğdası ilə təmin etməyə imkan verir və yeri gəlmişkən işğaldan azad olmuş torpaqların verimliliyini də nəzərə alsaq, onun da Azərbaycan iqtisadiyyatına yavaş-yavaş geri döndüyünü nəzərə alsaq, kifayət qədər bunun çox potensial var. Çatışmayan məsələlər ondan ibarətdir ki, Azərbaycanda seleksiya işi çox zəifdir, toxumçuluq işi çox zəifdir, suvarma problemləri var. Texniki bitkilərə yönələn Azərbaycan hökuməti 2014-15-ci ildə pambıqçılığa önəm verilməyə başladı, pambıq sahələri artdı. Texniki bitkilər, o cümlədən pambıq, daha çox su tələb eləyən kənd təsərrüfatı növüdür və su problemi qıtlığı yaranmağa başladı və bugün də taxılçılıqda istehsal istehsalında su problemi, su qıtlığı ən ciddi məsələlərdən biridir. Üçüncü məsələ gübrə məsələsidir ki, Azərbaycanda keyfiyyətli gübrə siyasəti aparılmır. Gübrələrin özləri keyfiyyətsizdir ki, bu da verimliliyə, yəni məhsuldarlığa mənfi təsir göstərən əsas amillərdən biridir. Natiq bəy, su demişkən, kənd təsərrüfatında sunun istifadəsi həqiqətən qıtdı, yoxsa bu monopoliyadadır? Çünki dəfələrlə bu barədə mətbuatda müzakirə edilir ki, su da monopoliyadadır, rayonlarda, eləcə də kəndlərdə. Bilirsiniz, əsas məsələ nədir? Bu su... Suvarma problemi Azərbaycanda insan övladının 10 min il bundan öncə Mesopotamiyada necə suvarmaya başlayıbsa, əlində bel və kanallar çəkməklə elə də davam edir. Yəni yenilik, müasirlik yoxdur. Dünya artıq damcılı suvarma sisteminə keçib, dronla suvarma sisteminə keçib, kifayət edəcək qədər su hesablamalarına keçib. Azərbaycan hökumətinin nümayəndələri bugünə qədər açıqlama veriblərmi ki, məsələn, bir ton pambığın istehsalına nə qədər su lazımdır, bir ton taxılın istehsalına nə qədər su lazımdır, bu necə təmin edilir? Yəni, köhnə qaydada 10 min illik tarixə malik olan o əkinçilik ənənələrinə, dırnaq içində ənənələrinə uyğun olaraq, bellə suyu qarşısını kəsib verirlər öz sahələrinə. Daha çox böyük sahələrə su ilk növbədə verilir. O sahələrin də bir çoxu oliqarxlara, məmurlara, yerli icra başçılarına, onların adamlarına, onların yaxınlarına məxsusdur və nəticə itibarilə də adi fermerlərə su çatmır. Əslində, suvarma probleminin kökündə duran məsələ israfçılıqdır, tək insarçılıq deyil. İsrafçılığın qarşısını almaq üçün müasir texnologiyalara, böyük yatırımlara ehtiyacı var ki, Azərbaycan hökuməti bu məsələləri qulaq ardına vurur. Natiq bəy, bu məsələ ilə əlaqədar bir sıra deputatlar da öz fikirlərini bölüşməkdədirlər hazırda. Bilirsiniz ki, Eldar Quliyev deputat, Eldar Quliyev də bu məsələyə öz münasibətini ifadə edib. O bildirib ki, insanlar lazım oldu olmadı, küç artıq çörək alır və israfçılıq edirlər. Bu cür fikirlər doğurdu mu? Bilirsiniz ki, Eldar Quliyev özü böyük imkan sahibidir. Mən açığı bugün mətbuatda izlədiyim məlumatı sizin nəzərinizə çatdırım ki, onun bir sıra obyektlərinin, mülklərinin olduğundan bağlı məlumat paylaşılıb sosial şəbəkədə. Bu halda bu cür fikirlərin səslənməsi doğurdu mu? İnsanlar həqiqətən israfçılıq edirmi ki? Yəni, insanlar adətən heç çörək tapa bilmirlər demək olar. Əslində, bu tipli hökumət yönümlü deputatların, məmurların bəyanatları əhalini daha çox qıcıq edir, açıq. Yəni, normal açıqlamalar olmadığı kimi əhalidə ciddi hökumətə qarşı ciddi bir etiraz formalaşdırır. Heç bir insan öz pulunun dəlisi deyil, necə deyərlər, öz pulunu israfa xərcləyə bilməz və xərcləməz də. Xatırlayın, işığın və elektrik enerjisinin və qazın qiymətini qalxanda da SOKAR rəhbərliyi tərəfindən belə bir açıqlama verilmişdi ki, istiliyi qoruyun, israfçılıq eləməyin, su israfçılığa gedir, ona görə suyun qiymətini qaldırmaq lazımdır, elektrik enerjisi çox işlənir, qaz çox işlənir. Bu, məntiqsiz açıqlamalardır. Bunlar havayı verilmir axı vətəndaşlara, necə ki biz çörəyi havaya almırıq. İnsan öz cibinin düşməni deyil, istənilən halda, istənilən vətəndaş
həm işığın, həm suyun, həm qazın qədrini bilir öz cibindən getdiyi üçün onun çox lazım olan qədər istifadə olunur. O cümlədən də çörək də elədir. Amma çörək nədən çox Azərbaycanda istehlak olunur? Bu daha ciddi problemdir. Azərbaycanda Avropa ortalamasından 3 dəfə çox adam başına il ərzində çörək istehlak olunur. Məsələn, Avropa ortalaması təqribən 30-40 kilogram ilədir. Bizdə 130 kilogramdır adam başına çörək. Bu, kasıbçılıq əlamətidir. Bəli, digər qidaların normal istifadə olunmaması. Bu, çörəkdən düzdür, bizim bir ənənələrimiz də var, çörəyə, izzətə hörmətimiz də var, bizim gələnəklərimiz var, çörəklə bağlı bizim öz belə nə deyirlər, davranış qaydalarımız da var. Amma bununla yanaşı çörək ən ucuz və ən rasionda kalorisi çox olan məmulatlardan biri olduğuna görə vətəndaşlarımız çörəkdən çox istifadə edirlər. Kasıb ölkələrin əsas problemlərindən biri həmişə çörəyin istehlakının artıq olmasıdır. İnsanların rifah halı yüksəldikcə, gəlirləri artdıqca, daha çox çeşidli ərzaq məhsullarına almaq, onlardan istifadə etmək imkanları çoxaldıqca çörəyin istehlakı da azalır. Yəni, dünyada da belə olub. Avropada, məsələn, 100 il bundan öncə, 50 il bundan öncə, indikindən 4-5 dəfə, hətta bizdən də artıq çörək istehlakı var idi. Amma insanların rifah halı yüksəldikcə, başqa çox çeşidli, kalorisi güclü olan ərzaq almağa imkanları olduqca çörək tükətimini, çörək istehlakını azaldırlar. Azərbaycanda problem odur ki, azərbaycanlılar ərzaqların bax olmasına görə o kalorinin yerini doldurmaq üçün daha çox çörəyə üstünlük verirlər və buna görə də hətta Türkiyədən də bizdə çörək istehlakı təqribən ilə 7-8 kilogram daha çoxdur. Onlarda 124-dür, bizdə 130-131 kilogramdır. Natiq bəy, Eldar Quliyevin açıqlamasından bir fikrini də qeyd etmək istəyirəm. O bildirir ki, bizdə taxılın ehtiyat, taxıl ehtiyatı 3-4 aylıqdır. Bu halda sual ortaya çıxır ki, biz 2009-cu ildən taxıl fondu yaratmışıq. Bəs bu fondu nə üçün yaratmışıq? Özü də ki, hər kəs də bilir ki, biz müharibə şəraitində yaşayan bir ölkəyik. Bu məsələ də həmin vaxtdan Fövqəladə Hallar Nazirliyinə həval olunub. Bu halda bu taxıl fondu qeyd etdiyim kimi nə üçün yaradılıb? 3-4 aylıq taxıl nəyə yetəsidir, kimə yetəsidir? Azərbaycan ərzaq təhlükəsizliyi məsələsinə önəm verir tez-tez, prezidentin çıxışında, nazirlərin çıxışında, amma görünən odur ki, ərzaq təhlükəsizliyin əsas addımı məhz taxıl buğdadır. Çünki ərzaq təhlükəsizliyi o anlamda deyil ki, sən hər şeyin özün-özünü təmin edə biləsən. Dünyada belə bir ölkə yoxdur. Bütün ölkələr ərzaq təhlükəsizliyi deyəndə ilk növbədə buğdanı nəzərdə tuturlar. Və Fövqəladə Hallar Nazirliyinə bu iş tapşırılanda təqribən 270 günlük ehtiyatın toplanması ilə bağlı belə bir qərar da var idi. O vaxt Nazirlər Kabineti 270 gün Azərbaycana bəs edə biləcək taxıl ehtiyatının formalaşdırılması ilə bağlı bir tövsiyə xarakterli qərarı da var idi. Və taxıl ambarları yaradıldı, ölkənin müxtəlif yerlərində elevatorlar quraşdırıldı və potensial olaraq Azərbaycanda 250-270 günlük özümüz özümüzü buğda ilə təmin edə biləcək ambarlar var. Sadəcə sual yaranır ki, əgər deputatın dediyi doğrudursa, o ambarlar niyə boşdur? Çünki əgər 4 aylıq bizim ehtiyatımız varsa, 3-4 aylıq bu təqribən 100 gün eləyir. 90 günlə 120 gün arası eləyir. Bəs bu 2 dəfə, ən azı 2 dəfə normadan aşağıdır. Niyə normadan aşağıdır? Biz niyə taxıl onda almamışıq? Niyə özümüzü özümüzü təmin etməmişik? Niyə müqavilələr bağlanmayıb? Bu suallar da çıxır və Azərbaycan kimi həssas bir bölgədə, coğrafiyada yerləşən bir ölkədə, hələ müharibənin nəticələri ilə bağlı problemləri qaldığı bir ölkədə həmən yeni müharibələrin olması ehtimalının təəssüf ki, çox yuxarı olduğu bir ölkədə ərzaq təhlükəsizliyi önəmli məsələdir. Dövlət təhlükəsizliyi siyasətinin tərkib hissəsi olmalıdır. Buna görə də əgər deputatın dediyi doğrudursa, deməli Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumları onların üzərinə qoyulmuş vəzifəni doğru düzgün yerinə yetirə bilməyiblər. Natiq bəy, bu müsahibəmizin əvvəlində qeyd etdim ki, bu çörəyin, onun qiymətinin bahalaşması insanlarda etiraz doğurur. Bilirsiniz ki, elə bu günlərdə Qazaxıstanda çox ciddi etirazlar baş verməkdədir. Bundan əlaqədar hətta artıq hökuməti istefaya göndəriblər. Bizim sosial şəbəkə segmentində də bu cür fikirlər dolaşır ki, biz Qazaxlar qədər də olmadıq mı? Baxın, bu bahalaşmadan sonra Qazaxıstanda baş verənlər bizim ölkəyə səyahət edə bilərmi? İnsanlarımızın düşüncəsinə hopa bilərmi? Azərbaycan
Əsasən də Azərbaycanın etiraz kəsimi, müxalif kəsimi, sosial şəbəkə aktivistləri qonşu ölkələrdə baş verən istənilən hadisələrdən Azərbaycanı müqayisə etməyə çalışırlar. Biz bunu çoxdan görmüşük. Bunu Gürcüstan hadisələrində də görürük, Qazaxıstanda da gördük. İndi Gürcüstanda Saakashvili qayıdarkən olan etiraz aksiyalarında da gördük. Dünənə qədər Gürcüstanı demokratik adlandıran vətəndaşlarımız belə antidemokratik olduğunu və xalqın ayağa durduğunu, ayağa qalxdığını misal kimi gətirdilər. Qazaxıstanda məsələlər daha dərindir. Söhbət də qiymət artımından getmir. Qazaxıstanda vəziyyətin qeyri-stabil olması Azərbaycana sərf eləmir bu dəqiqə indiki dövrdə. Rusiyanın o qədər təsirli çakları var ki, orada bir yox 5 Donbas yarada bilər, bir yox 10 Qarabağ yarada bilər. Çünki əhalinin 40% rus dillidir və Rusiyaya bağlıdır. Və Rusiya təsadüfü deyil ki, son aylarda dəfələrlə Qazaxıstana üstü örtülü mesajlar, açıq mesajlar hətta Jirinovski vasitəsilə verirdi ki, o torpaqlar Qazaxıstanın deyil. Və ona görə də etiraz aksiyalarına həmişə biraz həssas yanaşmaq lazımdır. Bəli, insanların etiraz etmə hüququ varmı? Var. Sosial məsələlərə etiraz etməlidirlərmi? Bəli. Azərbaycanda da sərbəst toplaşma hüququ bərpa edilməlidir. Azərbaycanlılar da sərbəst şəkildə öz fikirlərini ifadə etməlidirlər. Amma bu o demək deyil ki, Azərbaycanı, Azərbaycan vətəndaşlarını, xalqını müəyyən mənada aşağılayıcı fikirlərin yayılmasıdır mən əleyhinəyəm. Yəni, Qazaxıstan qədər olmadıq, Gürcü qədər olmadıq, Erməni qədər olmadıq. Bu fikirlər insanların öz güvənini zədələyən fikirlərdir. Mən belə yayılmasının əleyhinəyəm. İstənilən prosesin altında duran əsas səbəbləri axtarmaq lazımdır. Və Qazaxıstanda gedən hadisələrin mənim üçün ən maraqlı tərəfi odur ki, uzun illərdir bizim təklif elədiyimiz konstitusion islahatların necə işlək olduğu göründü. Orada dövlət başçısı prezident, hökumət başçısı deyil. Və hökumət dövlət başçısı olaraq prezident bu tipli böhranlı vəziyyətlərdə hökuməti istefaya göndərərək vəziyyəti bir qədər normallaşdıra bilər. Yəni hökuməti tənqid edə bilər. Hətta Tokayevin son vaxtlar hökuməti tənqid elədiyi onlarla çıxış var. Qazaxıstan mətbuatında. Çünki o dövlət partisi rolundadır. Biz, mənim üçün ən maraqlı indiki baş verən hadisələr məhz bu kontekstdədir ki, biz uzun illərdir bunu təklif edirik. Azərbaycanın ən böyük problemi odur ki, hər şey bir nəfərdən asılır. İlham Əliyev həm prezidentdir, həm hökumət partisidir, həm parlamentə göndərilən qanun layihələrinin 96%-ini müəllifidir, çünki prezident aparatından gedir. Həm hakimləri təyin edir, deməli, məhkəmə hakimiyyəti də ondan asılıdır. Yəni, belə bir sistem sürdürülə bilməz. Qazaxıstanda yaradılmış müəyyən o sistemin daha yaxşı variantını Azərbaycanda tətbiq eləməyin zamanı çatıb. Belə böhranlı vəziyyətlərdə, xaricdən təsirlər olanda, daxildə problemlər yaşananda, bax, işlək sistemlər öz effektini göstərir. Tokayev parlament hökuməti çox ciddi şəkildə tənqid elədi. Heç kim də Tokayevə demir ki, sənin hökumətindir. Sən necə ola bilər ki, hökuməti tənqid eləyərsən? Çünki qanunluğa görə də, yaranmış vəziyyətə görə də parlamentdən çıxıb o hökumət. Tokayev təyin etməyib. Tokayev təqdim edib və parlament təsdiqləyib. Azərbaycanda da bax belə sistemə, mürəkkəb effektiv güclərin balansının yaradılması sisteminə acil keçidə ehtiyac var ki, xaricdə və daxildə problemlər yaşananda bax belə effektiv şəkildə həll etməyi mümkün olsun. Çox sağ olun, Atik Bey, təşəkkür edirəm. Buyurun.